Biz 2023-cü ildə də iqtisadi sahədə öz siyasətimizi uğurla aparmışıq. Dünya Azərbaycanlılardan Həmrəliyi Günü və yeni münasibəti ilə müraciətində Prezident İlham Əliyev xüsusilə qeyd etdi ki, müstəqil iqtisadiyyat bizə imkan verir ki, heç kimdən asılı olmayaq, heç bir beynəlxalq maliyyə institutundan asılı olmayaq və asılı deyilik. Dövlət başçısı yaşıl enerjiyə keçid istiqamətində hədəflərimiz və bu il ev sahibliyi edəcəyimiz COP29 tədbirinin əhəmiyyətinə toxunub. İmzalanmış kontraktlar və anlaşma memorandumları əsasında yaxın bir neçə il ərzində Azərbaycanda 10 min megavat bərpa olunan enerji növləri, enerji mənbələri yaradılacaq və bu sahədə də Azərbaycan dünyada liderlər sırasında olacaqdır. Dünyanı təhdid edən iqlim dəyişikliyi yaşıl enerjiyə keçidi zəruridir. Bu qlobal problemlə mübarizədə Azərbaycan real təşəbbüslərlə çıxış edir və bu istiqamətdə əməl addımlar atır. Çünki Azərbaycan qlobal çağırışlara daim vaxtında reaksiya verən ölkədir. Uzun illərdir ki, dünya əhalisinin sürətlə artması, sənayenin intensiv şəkildə inkişaf etməsi artıq qlobal səviyyədə ciddi problemlər yaratmışdır, qlobal istiləşməni sürətləndirmişdir, ətraf mühitin qorunması ilə bağlı yeni çağırışlar formalaşdırmışdır. Ona görə qlobal səviyyədə hazırda və gələcəkdə əsas diqqət ayrılan məsələlərdən biri yaşıl enerji sahəsinin inkişaf etdirilməsidir. Çünki yaşıl enerji sahəsinin inkişaf etdirilməsi qeyd etdiyimiz problemlərin azalmasına imkan yaradacaqdır. Həyata keçirilən tədbirlər, atılan adımlar da imkan verəcəkdir ki, Azərbaycan da bu prosesin önündə gedən ölkələrdən biri olsun. Azərbaycanın beynəlxalq nüfuzunun günü-gündən artdığını deyən Prezident İlham Əliyev dekabr ayında dünyanın ən böyük beynəlxalq konfransının Azərbaycanda keçirilməsi haqqında bütün dünya ölkələrinin yekdil qərarını Azərbaycana dünya ictimaiyyəti tərəfindən göstərilən böyük hörmət və rəğbət kimi qiymətləndirdi. Vurğuladı ki, COP29-un Azərbaycanda keçirilməsi bizim yaşıl enerjiyə keçidimizə olan böyük qiymətdir. Ekspertlər deyir ki, COP29-un ölkəmizə həvalə edilməsi Azərbaycanın haqlı mövqeylərinin dünya ictimaiyyəti tərəfindən qəbul olunduğunu göstərir. Nəzərə almaq lazımdır ki, dünyanın ən böyük konfransına ev sahibliyi etmək üçün hər şeydən öncə böyük təcrübəyə, infrastruktura və digər resurslara sahib olmaq lazımdır ki, bütün bunların hamısının Azərbaycanda olduğu haqqında dünya ictimaiyyətinin təsəvvürünün olduğunu biz bir daha müşahidə etmiş olduq. Nəzərə almaq lazımdır ki, COP29-un Azərbaycanda keçirildiyi dövrdə ölkəmizə 70-80 mindən artıq xarici qonaq səfər edəcəkdir. Bu da təbii ki, ölkəmizdə xidmət sahələrinin əlavə inkişafını təmin edəcəkdir. Ayrıca olaraq Azərbaycan İqlim dəyişikliyinin zəiflədilməsi istiqamətində hər zaman təşəbbüslərlə çıxış edir, praktiki addımlar atır. Ölkəmizdə yaşıl enerji mənbələrinin yaradılması və inkişaf etdirilməsi istiqamətində çox iddialı addımlar atılmaqdadır. Bu istiqamətdə Azərbaycan üzərinə ciddi öhdəliklər götürüb. Azərbaycanın qlobal çağırışlarla bağlı atdığı addımlar dünyaya nümunədir. Azərbaycanın 2030-cu ilə qədər sosial-iqtisadi inkişafa dair 5 milli prioritetindən biri təmiz ətraf mühit və yaşıl artım ölkəsi kimi müəyyən edilib. Həmin prioritetə uyğun olaraq ətraf mühitin sağlamlaşdırılması, yaşıllıqların bərpası və artırılması, su ehtiyatlarından və dayanıqlı enerji mənbələrindən səmərəli istifadənin təmin edilməsi istiqamətində işlər aparılır. İşğaldan azad edilən Qarabağ və Şərqi Zəngəzur, eləcə də Naxçıvan Muxtar Respublikası yaşıl enerji zonası elan olunub. Azad edilmiş ərazilərdə həyata keçirilən geniş miqyaslı bərpa və yenidən qurma prosesində ətraf mühitin qorunması prioritetdir. Həmin ərazilərdə ağıllı şəhər, ağıllı kənd kimi innovativ yanaşmalar tətbiq edilir, ekosistem bərpa olunur. Yaşıl enerji növlərinin yaradılması və yaşıl enerjinin dünya bazarlarına nəqli Azərbaycanın enerji siyasətinin prioritetidir. Azərbaycan elektrik enerjisinin istehsalının qoyuluş gücündə bərpa olunan enerji mənbələrinin payının 2030-cu ilə qədər 30% çatdırılmasını hədəfləyir. Prezident İlham Əliyev 2024-cü il ölkəmizdə Yaşıl Dünya naminə həmrəylik ilə elan edib. Bir sözlə, bu qlobal problemlərlə mübarizədə Azərbaycanın töhfəsinin böyük olacağı dəqiqdir. Tural Əzimov, Səmaya Quliyeva, ATV Xəbər.